Oktyabrın 6-sından 18-inə qədər Argentinanın paytaxtı Buenos Aires'də yeniyetmələrin 3-cü yay olimpiya oyunları keçiriləcək. Yarışlarda Azərbaycanın idman nümayəndə heyəti də iştirak edəcək. Bununla bağlı Milli Olimpiya Komitəsində tədbir keçirilib. Tədbirdə Gənclər və İdman Naziri Azad Rəhimov, Nazir müavini İsmail İsmailov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingi Hüseynzadə, qurumun baş katibi Ağacan Abıyev, baş katibi müavini Azər Əliyev, federasiya rəsmiləri, məşqçilər və idmançılar iştirak ediblər. Çingi Hüseynzadə bildirib ki, Azərbaycan Singapurda yeni yetmələrin birinci yay olimpiya oyunlarında 8 medalla komanda hesabında 11-ci, habelə Çin Xalq Respublikasının Nankin şəhərində 2-ci dəfə təşkil edilən oyunlarda isə 12 medalla 10-cu yeri tutub. O, idmançıların Argentinada bu nəticəni daha da yaxşılaşacaqlarına inandığını söyləyib. Daha sonra yeni yetmələrin 3-cü yay olimpiya oyunları haqda video şərh nümayiş olunub. Oyunların gənc səfiri qismində Azərbaycanı təmsil edən Səkinə Vəliyeva olimpiada ilə bağlı məlumatları təqdim edib. O, oyunlarda 206 ölkədən 2000 oğlan və 2000 qız idmançının iştirakının gözlənildiyini söyləyib. Qeyd edib ki, yeni yetmə atletlər Buenos Aires-də 32 idman növü üzrə yarışacaqlar. Əlavə edək ki, yeniyetmələrin 3-cü yay olimpiya oyunlarında Azərbaycanı 8 qız və 9 oğlan olmaqla 17 idmançı təmsil edəcək. Onlar güləş, judo, idman gimnastikası, ağırlıq qaldırma, taekwondo, boks, üzgüçülük, stol üstü tenis, atletika növləri üzrə turnirlərdə qələbə uğrunda mübarizə aparacaqlar. Olimpiadanın açılış mərasimi oktyabrın 6-sında olacaq. Yarışlara oktyabrın 18-sində yekun vurulacaq.